Real TV Qəbələdən xəbər verir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Qəbələyə səfərləri çərçivəsində Qum çayı üzərindən yeni tikilən körpünün və yenicə istifadəyə verilmiş yeni avtomobil yolunun açılışında iştirak etdilər. Qeyd edək ki, körpünün tikintisi 20 min nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini rayonun mərkəzi ilə birləşdirir və bu 20 min nəfər əhalinin yol problemi həll olundu. Çünki bu problem sayəsində insanlar rayonun mərkəzinə getmək üçün 40 kilometr daha uzun yoldan istifadə edirdilər. Ətraflı məlumatları bizə Tikanlı kəndinin sakini Nurəhmət Mürəhmət verəcək. Hoş gördük sizi, təbrik edirik. Yeni körpünün tikintisi artıq başa çatıb və siz bu yoldan istifadə edirsiniz. Hansı problemlər yaşayırdınız və hazırda təəssüratlarınızla istəyirik, bölüşəsiniz. Çox sağ olun. Ümumiyyətlə, onu da qeyd etmək istəyirəm ki, Tikanlı kəndinin tarixi çox qədim kənddir. Tarixən bu çay buradan həmişə olub. Biz rayonla əlaqəmizi, rayonla gediş-gəliş məsafəni həmişə əziyyət çəkmişik. Doğrudan da indi fikirləşirik ki, bu körpü salınıbdır. Bizim atalarımız, babalarımız gör nə qədər əziyyət çəkiblər. Bu körpü olmayan vaxtı biz demək olar ki, 40 kilometrdən artıq məsafəni qət edərək, Nic qəsəbəsindən, Zarağandan fırlanaraq Qəbələ kəndinə, Qəbələ lazım olan yerlərə gedirdik. İndi son illər bu körpü salınandan sonra doğrudan da biz çox rahat olmuşuq. Bizim kəndlə Qəbələ kəndi, Qəbələ şəhər mərkəzi arasında məsafə 10-11 kilometrdir. Gör bizə nə qədər boyda bizim iqtisadiyyatımıza köməkli göstərir. Həqiqətən də körpüdən başqa, bizim bu körpüyle də Qum qəsəbəsindən Tikanlı kəndi birləşdirən yol da asfaltlaşdırılıb. Bu asfaltın olmağı bizim də əhalimizin, özümüzün həyat şəraitimizi yaxşılaşdırmasına çox böyük köməkli göstəribdir. Mən bunu demək olar ki, bu işlərin görünməsində bizim Respublika Prezidentimizin çox böyük rolu var. Mən bütün cəmaatımızın, kəndimizin adından Respublika rəhbərinə, Respublika Prezidentinə, Qəbələ rayon icra hikmətinə, bu tikinti təşkilatına, ümumiyyətlə bu körpünün tikintisində əmək olan bütün hər bir adama öz dərin minnətlərimizi bildiririk. Təşəkkür edirik. Bir sual verim. Görürük körpünün altından qum çayı axır. Ümumiyyətlə körpü olmadığı bir dövrdə kənddən şəhərin mərkəzinə getmək üçün buradan, bu yoldan ümumiyyətlə istifadə edirdinizmi? Və buradan necə keçib gedirdiniz digər tərəfə? Çox sağ olun. Demək olar ki, bu kənddən bu su olan vaxtı ümumiyyətlə keçmək mümkün deyildi. Məcbur edirik ki, 40 kilometrdən artıq məsafəni qət edək. Bəzi hallarda təcili işimiz olan vaxtı böyük maşınlardan, 31 çox yüksək böyük maşınlardan istifadə edib çətinliklə keçirdik. Ümumiyyətlə bu çaydan keçmək də mümkün deyildi. Hərəkət edə bilmirdik. Amma indi körpü var, çox qəşəng, çox rahat. İndiki dövrdə isə onda gedirik mart, aprel, may, iyun aylarında ümumiyyətlə bu çaya yaxınlaşmaq da mümkün deyildi. Buradan keçmək də mümkün deyildi. Çünki sel, su, yağış yağan vaxtı həmişə bu çayda çox su olubdu. Bu körpüdən keçmək mümkün deyil. Özü də görürsünüz ki, çayın yatağı çox genişdir. İndi mənim məlumatıma görə 320 metrə qədər körpünün uzunluğu var. Doğrudan da dəhşət körpüdür. Həqiqi də yaxşı körpüdür. Bu körpüdə əmək olan bütün hər bir kəsə minnətdarlığımızı bildiririk və kəndimiz adından təşəkkür edirik. Çox sağ olun ki, belə körpünün tikintisində bizi də kəndimizi birləşdirdi və biz də rayonla, şəhərlə əlaqələrimizi daha da möhkəmləndirdik. Hətta burdan bizdə o vaxtı maşınlar, rayondan bu kəndə maşınları 10 manata, 15 manata maşın taksi gəlmirdi, işləmirdi. Çünki suyu keçmək mümkün deyildi. İndi hazır nə vaxta çıxsa yola, adamlarımız maşın var, gedirik, gəlirik. Çox sağ olun ki, belə körpünün istifadə verirlər və bizim istifadəmizə verirlər. Çox sağ olun, təşəkkür edirik ətraflı məlumatlara görə. Qeyd edək ki, körpünün uzunluğu 310 metr, eni isə 9 metrdir və körpü Tikanlı kəndi ilə Qum kəndini birləşdirir, hansı ki Qum çayının üzərindən tikilib və bununla da 11 yaşayış məntəqəsində yaşayan 20 min nəfər sakin artıq rahat şəkildə Qəbələ şəhərinin mərkəzinə gedib gələ biləcək. Daha ətraflı məlumatları isə Real TV-nin növbəti buraxılışlarında diqqətinizə çatdıracaq, siz isə Real izləməkdə qalın.